Qureyş qəbiləsi. İslam peyğəmbəri Həzrəti Məhəmmədin mənsub olduğu ərəb qəbiləsidir. Tarixçilərə görə Qureyş qəbiləsi Həzrəti İbrahimin oğlu, Həzrəti İsmailin oğlu Ədnanın soyunun davamı olan Ədnanilər qəbiləsinin Udər qolundandır. Qureyş sözünün mənası ilə bağlı tarixçilər arasında bir neçə versiya mövcuddur. Bunlardan ilkin versiya İslam peyğəmbərinin 11-ci səcərədən ulu babası Fir bin Malikin Qureyş ləqəbi ilə tanınmasıdır. Bəzi tədqiqatçılara əsasən, Fihrin əsl adının Qureyş olduğu, Fihr isə ləqəbi olduğu göstərilir. Hər bir halda bu versiyada Qureyş qəbiləsinin adı Fir bin Maliklə bağlıdır. Fir bin Malikin soyu isə Ədnana dayanır. Qureyş adının mənası ilə bağlı ikinci versiyaya görə isə, Qureyş kəlməsi toplanmaq, bir araya gəlmək, ticarət etmək mənasına gələn Takaruş kökündən əmələ gəlmiş və Fir bin Malikin soyundan gələn və İslam peyğəmbəri Həzrəti Məhəmmədin 5-ci səzərədən ulu babası olan Qusay bin Kilabın rəhbərliyi ilə Qureyş qəbiləsinin Məkkə və ətraf yaxın bölgələrdə iqamət etmək məqsədi ilə bir yerdə toplanmaları və ya ticarətlə məşğul olmaları səbəbindən belə adlandırılmışdır. Qəbiləyə Qureyş adının verilməsi ilə bağlı digər versiyaya görə isə, Qureyş, Kəlb və Əsəd qəbilələrində olduğu kimi bir heyvan ismindən təsirlənərək, o dövr totemizm əlaməti olaraq köpək balığı mənası verən xırş sözündən törəmiş və köpək balığının dənizdəki digər balıqlar qarşısında güclü olması kimi Qureyşin də digər qəbilələr qarşısında üstünlüyünü ifadə etməkdədir. Başqa bir baxışa görə isə, Fihr bin Malikin övladlarından həcc üçün Məkkəyə gələnlər arasında qorunmağa möhtəc olanları kasıb və ehtiyac sahiblərini müəyyən edib, sıxıntılarına köməkli etdikləri üçün araşdırmaq, təftiş etmək mənasına gələn takriş kəlməsindən törədiyi və ya Fihr bin Malikin nəvələrindən olan qəbilənin karvanlarına rəhbərlik edən Qureyş bin Məhlədə hörmət alaməti olaraq verildiyi də deyilir. Hər halda, bu versiyalardan hansının doğru olması barədə dəqiq bir söz demək mümkün deyil. Ancaq, Fir bin Malikin Qureyş tarixində önəmli bir şəxs olması mütləqdir. Tarixi məlumatlara görə, Fir bin Malik bir müddət Bəni Kənanənin liderliyini öhdəsinə götürərək, Himyərilərə qarşı müharibə aparmış və qalib gəlmişdir. Rəvayətə görə, Kəbəni Məkkədən Yəmənə köçürmək və insanların həcc ziyarəti üçün öz torpaqlarına gəlməsini məqsəd güdən Himyərilər Həssən bin Əbdülkülal rəhbərliyində Məkkə yaxınlarına qədər gəlmiş, burada Kənanə, Qureyş və digər qəbilələr Fir bin Malik rəhbərliyi altında birləşərək Himyərilərlə döyüşmüş və onları məğlub etmişdilər. Qureyş qəbiləsi uzun müddət Bəni Kənanədən olan qohumları ilə birlikdə dağını qalda Məkkə xaricində çadırlarda yaşayırdılar. Lakin 5-ci yüzilliyin əvvəllərində Fir bin Malikin 6-cı səzərədən nəvəsi və Həzrəti Peyğəmbərin 5-ci səzərədən ulu babası Qusay bin Kilab liderlik vədləri ilə Qureyş qəbiləsi arasında seçkin bir mövqə tutdu və qəbilənin həyatında önəmli işlər gördü. Belə ki, Qureyş qəbiləsi Qusay bin Kilab liderliyində Kənanə və Qudayə qəbilələrinin də köməyi ilə Məkkə hakimiyyətini əlində tutan Bəni Xuzayə qəbiləsi ilə mübarizə apardı və sonunda Məkkə hakimiyyəti, Kəbə və həcc ziyarəti ilə əlaqədar xidmətlərlə birlikdə Qureyş qəbiləsinin əlinə keçdi. Bu məsələdə Qusay bin Kilaba Bəni Xuzayə qəbiləsindən evlənməsi də kömək oldu. Məkkəni ələ keçirən Qusay bin Kilab, Pərakəndə alda yaşayan Qureyş qəbiləsinin qollarını birləşdirərək Kəbə ətrafında yerləşdirdi. Kəbə ətrafından başlayaraq Məkkə torpaqlarını 10 hissəyə böldü və bu torpaqları Qureyşin 10 qol arasında payladı. Qureyşin bəzi qolları da Məkkədən xaricdə yerləşdirildi. Qureyş qəbiləsindən Məkkə daxilində iqamət edənlərə Qureyş il-Bitah, Məkkə xaricində iqamət edənlərə isə Qureyş üz-Zəvahir adı verildi. Qusay bin Kilabın bundan başqa lazımi və vacibi adımlar ataraq Məkkədə inzibati idarə etmə binası, Darun Nədvə idarəsi yaratdı. Bundan başqa o, baş komandanlıq, qiyadə, icra nümayəndəliyi, liva
Kəbə mövzəsi, sidanə və ya hicabə, hazılara su təmini, şikayə və hazılara qonaq etmə, vifadə xidmətlərini ələ keçirdi. Darun Nədvədə isə Qureyş qəbiləsinin vacib məsələləri, müharibə, sülh, ticarət və s. kimi məsələlər müzakirə olunurdu və bu üsul İslam dövrünə qədər davam etdi. Burada məlumatı olmayanlar üçün bir məsələni də diqqətinizə çatdıraq ki, Həzrəti İbrahim, Həzrəti İsmail və Həzrəti Hacəri indiki Məkkə şəhəri yerləşən ərazilərə 1000 illər əvvəl yerləşdirdiyi zaman bu ərazidə heç bir yaşayış məskəni yox idi. Bitki və heyvanat aləmi çox zəif idi. İstər kənd təsərrüfatı, istərsə də maldarlıq və heyvandarlıqla məşğul olmaq üçün şərait yox idi. Ərazidə içməli su mənbəyi belə çətinliklə tapılırdı. Rəvayətə görə, hələ körpə uşaq olan Həzrəti İsmail ağlayıb yerə ayaqlarını vurmuş və zəmzəm suyu yerdən həmin hadisədən sonra çıxmışdı. Həzrəti Hacər və Həzrəti İsmail həmin suyun ətrafında məskən salmışdılar. Sonradan Həzrəti İbrahimin gəlib, oğlu Həzrəti İsmailla birlikdə Kəbə evini yenidən qurması və buradan keçən tacirlərin şirin su mənbəyi olduğu üçün artıb bu məntəqədən keçmələri istər-istəməz min illər keçdiksə bu bölgədə insanların məskunlaşmasına səbəb olmuş və Məkkə şəhərinin əsası qoyulmuşdu. Qureyş qəbiləsi də məhz Həzrəti İsmailın soyundan gələn bir tayfa olduğu üçün bəzi tarixçilərin fikrincə Qureyş sözünün mənası gəlmələr deməkdir və ərazinin ən qədim sakinlərindən hesab edilirlər. Çünki Həzrəti İbrahim Kəbə evini təmir etdikdən sonra buranın mühafizəsi və həz ritualı ilə bağlı digər fəaliyyətləri oğlu Həzrəti İsmailə taşırdı. Bu mühim vəzifə sonradan növbə ilə Həzrəti İsmailin övladlarına, nəvə və nəticələrinə qalmaqla davam etdi. Lakin 100 illər keçdikcə Həzrəti İbrahimin təbliğ etdiyi tövhid dini unuduldu və təhrif edildi. Ancaq həmin dinin ritualları adət-ənənə formasında bu bölgədə və bu bölgəyə yaxın ərazilərdə yaşayan insanlar tərəfindən yerinə yetirilirdi. Adət formasında qalan əməllərdən ən böyüyü isə həcc ziyarəti idi. Buna görə də İslamdan çox əvvəllərdə ərəblər arasında Kəbəni ziyarət etmək adət-ənənə kimi formalaşmışdı. Qusay bin Kilabdan sonra Məkkə və Kəbə ilə əlaqəli yuxarıda sadaladığımız xidmətlər Qusayın böyük oğlu Əbdüddara keçdi. Ancaq daha sonra Əbdümənaf oğulları Əbdüşəms, Haşim, Müttəlif və Növfəl sayca və etibar baxımından daha üstün olduqlarını səbəb göstərərək bu xidmətlərin onlara verilməsini tələb etdi və nəticədə Qureyşlər arasında anlaşmazlıq yarandı. Qureyşin Müdəyyəbin, yəni güzəl qoxu vuranlar deyilən və Əbdümənafı dəstəkləyən Bəni Əsəd, Bəni Zöhrə, Bəni Teym bin Mürrə, Bəni Haris bin Firqolları ilə Əhləf, yəni Hansılar və ya Ləyəqədiddəm, yəni qan yalayıcıları deyilən və Əbdüddarı dəstəkləyən Bəni Məhsum, Bəni Səhm, Bəni Cuma, Bəni Ədi bin Kəb qolları öz aralarında yığılaraq bir-birlərini dəstəkləmək üzrə and istilər. Birinci qrup ittifaq andına Hilful Mütəyyəbin, ikinci qrupun ittifaq andına isə Hilful Əhləf və ya Hilful Ləyəqədiddəm adı verildi. Qureyşin Bəni Əmir bin Lüey ilə Bəni Mühərrib bin Firqolları isə bir tərəf qaldı. Tərəflər bir-birləri ilə müharibəyə yaxın olduqları bir zamanda uzlaşma istəyənlər üstün gəldi və onların araya girməsi ilə sülh yarandı. Sülh anlaşmasına görə Sidanə, yəni Kəbə mühafizəsi xidməti və Liva, yəni icra nümayəndəliyi xidmətləri ilə Darun Nədvə idarəçiliyi Əbdüddarda qaldı. Şikayə, rifadə və qiyadə, yəni baş komandanlıq, hazılara su təminatı və hazıları qonaq etmə xidmətləri isə Əbdümənafa verildi. Bu vəziyyət İslamiyyətin zuhuruna qədər davam etdi. Daha sonra qiyadə, yəni baş komandanlıq, Əbdüşəmsə, ondan oğlu Üməyyəyə, ondan da oğlu hərbə keçdi. Şikayə və rifadə, yəni hazılara su təminatı və hazıları qonaq etmə, varlı və ürəyi açıq olduğuna görə Haşim bin Əbdümənafa, ondan da oğlu Əbdülmüttəlibə və ardından da oğlu Əbu Talibə keçdi. Lakin Əbu Talibin maddi vəziyyəti xarablaşdığından bu xidmətləri qardaşı Abbasa təhvil verdi. Haşim oğullarının rəisliyi isə ölənə qədər Əbu Talibin öhdəsində qaldı. Qusay bin Kilab Qureyşin müxtəlif qollarını
Məkkəyə yerləşdirməsi ilə qəbilə yarı köçəri həyatdan oturaq həyata keçmişdi. Məkkə kənd təsərrüfatına əlverişli olmadığı üçün Qureyş qəbiləsi ticarətlə məşğul olurdu. Lakin bu ticarət dairəsi Məkkə xaricində istiqamətlənmirdi. Məkkə müqəddəs bir yer, hərəm olduğu üçün hücuma məruz qalma qorxusu zəif olduğundan burada yaşamaq və ticarətlə məşğul olmaq üçün əlverişli şərait yaradırdı. Və bu da Məkkə şəhərinin ticarət mərkəzi kimi genişlənməsinə və inkişaf etməsinə gətirib çıxarmışdı. Qureyşlilər Məkkəyə gələn xarici tacirlərdən mal alır, öz aralarında və ətraf ərəb qəbilələri ilə ticarət edirdilər. Daha sonra Haşim bin Əbdümanafın qardaşlarından Müttəlib, Əbdüşşəms və Növfəl Bizans, Yəmən, Həbəşistan və İran dövlətləri nəzdində ticarət sazişləri bağladılar. Bundan başqa ticarət yolu üzərində olan qəbilələrlə ticarət kərvanlarına hücum edilməməsi barədə qarşılıqlı sazişlər bağlandı. Beləliklə, Məkkə ticarəti millətlər arası bir mahiyyət qazandı. Qureyşlilər həm sazişlərin, həm də Kəbə xidmətlərinin qazandırmış olduğu etibar sayəsində əminamanlıq içərisində qışda Yəmən və Həbəşistana, yayda isə Suriyə və Anadoluya qədər ticarət məqsədli səfərlər etməyə başladılar. Haşim bin Əbdümənaf icraatları ilə həm öz qəbiləsi, həm də Ərəbistandakı digər qəbilələr və qonşu dövlətlərin hökmdarları arasında etibar qazandı. Ancaq qardaşı Əbdüşəmsin oğlu Üməyyə, əmisi Haşimin nüfuzunu qısqanaraq onu münafərəyə, yəni Ərəblər arasında etibar, şan və şərəf mövzusunda qarşılıqlı öyünmə məclisinə dəvət etdi. Münafərə nəticəsində əmisinə məğlub olan Üməyyə, əvvəlcədən razılaşdırılmış şərtlərə görə 50 dəvə vermək və 10 il müddətində Dəməşqdə qiyamət etmək məcburiyyətində qaldı. Bu hadisə Qureyş arasında İslamdan sonrakı dövrlərdə də özünü biruzə verdi. Haşimi və Əməvi çəkişməsinin əsas təməli oldu. Bir müddət sonra Üməyyənin oğlu Hərb Haşim oğlu Əbdülmüttəlibin himayəsi altında olan yəhudi bir taciri gizlincə öldürtməsi Qureyşin digər bəzi qollarını da əhatə etdiyi gərginliyin baş verməsinə səbəb oldu. Həzrəti Məhəmmədin doğumundan az əvvəl Kəbəni dağıtmağa gələn Həbəşistan kralı Nəcaşinin Yəmən əmri Əbrəhənin bu təşəbbüsünün məqlubiyyətlə nəticələnməsindən sonra Ərəblər Kəbəyə və həc ibadətinə əvvəllər görülməmiş dərəcədə dəyər verməyə başladılar. Əhlullah, Ciranullah qəbul edilən Qureyşin etibarı daha da artdı. Bu səbəbə görə Qureyşlilər Kənani, Xuzayə və Bəni Əmir bin Sasə kimi qəbilələrlə birlikdə Həzrət İsmailın soyundan gəldikləri, Məkkədə yaşadıqları və Kəbənin xidmətində olduqları üçün özlərinə bəzi dini iqtisadi imtiyazlar, yəni xüms müəyyən edib qanunlar qoydular. Bu imtiyazlar Məkkə iqtisadiyyatına təkan vermişdi. İmtiyazların əldə edilməsindən sonra qurulan məşhur Ukaz bazarı da bu vəziyyəti daha da gücləndirmişdi. Qureyşlilər Məkkə ətrafında həc mövsümü diqqətə alınaraq qurulan Ukaz, Məcənnə və Zülməcəz kimi bazarlardan əlavə, Ərəbistanın müxtəlif bölgələrində olan bazarlarda da iştirak etməklə yüksək miqdarda ticarət gəliri əldə edirdilər. Bu bazarların siyasi və sosial mədəni baxımdan əhəmiyyəti var idi. İslamiyyətin meydana çıxdığı dövrlərdə Bəni Əbdümənafın qolları olan Haşim, Müttəlib, Əbdüşşəms və Növfəl oğulları demoqrafik artımla bərabər nüfuzlarını və var dövlətlərini də müstəqil şəkildə hiss etdirməyə başlamışdılar. Belə ki, Heycar müharibələrinin dördüncüsündə Qureyş qəbiləsinin əsas komandanı eyni zamanda Əbdüşşəms oğullarının rəhbəri Hərb bin Üməyyədən əlavə qəbilənin hər qoluna bir komandan rəhbərlik edirdi. Bu müharibə bir-birləri ilə müttəfiq olan Qureyş Kənanə və Qeys Əylən arasında baş vermişdi. Haşim oğullarının rəhbəri Əbu Talib haram aylara təsadüf etdiyi üçün müharibədə iştirak etməyə razılıq verməmişdi. Lakin Abdullah bin Cüdan və Hərb bin Üməyyənin təkidi ilə Haşim oğulları Zübeyr bin Əbdülmüttəlibin rəhbərliyində müharibədə iştirak etmiş, müharibə Qureyş və müttəfiqi Kənanənin qalibiyyəti ilə nəticələnmişdi. İslamiyyətin zuhuru ərəfəsində Əməvi və Haşimi qolları arasında meydana gələn ixtilaflarda Müttəlib oğulları Haşim oğullarını dəstəklədiyi halda
Nufəl oğulları Ümeyyə oğulları ilə müttəfiq olmuşdular. İslamdan əvvəl Haşim oğullarının liderliyi ilə bəzi Qureyş qəbilələrinin Məkkədə haqsızlığa məruz qalan insanlara kömək etmək məqsədi ilə yaratdıqları Hazreti Məhəmmədin də iştirak etdiyi Hilf-ül-Fudul sazişinə Hilf-ül-Mütəyyibindən Əsəd, Zöhrə, Təyim bin Mürrə, Haris bin Fir və Əbdümənafın Haşim və Mütəllib qolları qoşulmuş, Hilf-ül-Əhləf mənsubları ilə Əbdümənafın Əbdüşşəms və Nofəl qolları isə qoşulmamışdır. Hazreti Məhəmmədin təxminən 35 yaşında olarkən Qureyşin Əhləf və Mütəyyibin qolları yanğın və sel sularından böyük zərər görmüş Kəbəni yenidən inşa etmək üçün bir yerə toplandılar. Ancaq Həzər-ül-Əsvədin yerinə qoyulması məsələsində qəbilələr arasında mübahisə yarandı. Qureyşlilərin ən yaşlısı Əbu Üməyyə bin Muğirənin təklifi ilə müəyyən edilən bir metod vasitəsilə hakim təyin edilən Həzrəti Məhəmməd Həzər-ül-Əsvədin bütün qəbilə qollarının iştirakı ilə yerinə qoyulmasını təmin etdi və ehtimal olunan bir münaqişəyə son qoydu. Qureyşlilər Qusay bin Kilab, Əbdümənaf bin Qusay və Mütəllib bin Əbdümənafın hakimiyyəti dövründə Məkkə ətrafında bədəvi həyat tərzi yaşayan və Əhabiş adı verilən müxtəlif qəbilələrlə ittifaq sazişləri bağlamışdılar. Bu ittifaq Əhabişin Məkkə fəthindən sonra müsəlman olmasına qədər davam etmişdir. İslam dinindən əvvəl Qureyş qəbiləsi arasında əsas olaraq digər ərəb qəbilələri kimi bütpərəstlik hakim din idi. Qureyşlilər bütlərini Kəbə evinin içərisində və ətrafında yerləşdirməklə faloxları çəkərək edəcəkləri işlər barəsində qərar qəbul edirdilər. Bundan başqa hədd üçün Kəbəni ziyarətə gələn qəbilə mənsublarından istifadə etmək və onların etimadını qazanmaq üçün başqa qəbilələrin də bütlərini Kəbəyə və ətrafına yerləşdirirdilər. Kəbə evinin içərisində 360-dan çox büt olduğu rəvayət olunur. Onların içərisində ən böyüyü olan Hübel Qureyşin ən önəmli bütü olaraq göstərilirdi. Uzza, İsaf, Lat və Nalia da Qureyşin digər məşhur bütləri idi. Rəvayətə görə, Hübel bütü Kəbə və Hicaz rəhbərliyi Xuzayə qəbiləsində olan zaman rəhbərləri Əmir bin Luhay tərəfindən Suriyadan gətirilmişdi. Əmir bin Luhay bütpərəstlik Hicazda hüküm sürmədiyi bir zamanda Suriyaya getdiyində oradakı insanların bəzi daşdan olan heykəllərə ibadət etdiyini görmüşdü. Bu daşların nə olduğunu soruşmuş və insanlar da onların büt olduğunu və onlara hər məsələdə kömək etdiklərini söyləmişdi. Və bundan sonra əmr onlardan belə bir büt qəbiləsini aparmaq üçün verilməsini xahiş etmiş və onlar da Hübeli ona hədiyə vermişdilər. Əmir bin Luhay da onu gətirib Kəbə yaxınlığında Zəmzəm quyusunun üzərinə yerləşdirmiş və hər kəsi ona ibadət etməyə təşviq etmişdi. Deyilənlərə görə bu büt qırmızı əqiq daşından hazırlanmış və insan şəklində olub, sağ əli qırıq imiş. Qureyşlilər ona qızıldan əl hazırlayıb ibadət etməyə başlamışlar və zaman keçdikcə ona olan ehtiram Həzər-ül-Əsvədə olan ehtiramı üstələmiş və Hübeli Kəbə evinin içərisinə yerləşdirib orada ona ibadət etməyə başlamışdılar. Həzrəti Məhəmməd İslam dininə çağırışa başladığı zaman Qureyşlilər bütpərəstliyin sübut etməsi ilə Ərəb qəbilələri arasında əldə etdikləri dini üstünlükləri, ticarət nüfuzunu və mənfəəti itirəcəklərindən qorxurdular. İslam dininə müxalifətdə daha çox radikallıq Üməyyə oğulları ilə Məsum oğulları edirdilər. Həmçinin Həzrəti Məhəmmədə qarşı olan qısqanclıq və rəqabət hissi bəzi Qureyş rəhbərlərinin də ona inamına mane olurdu. Həzrəti Məhəmmədin dəvətinə və müsəlmanlara diskusiya və mübahisələrlə başlayan müxalifət sonradan lağ etmək, iftira atmaq, işgəncə vermək və hətta insan öldürməyə qədər gəlib çıxdı. Bütün bu qarışıq dövrdə müsəlmanların bir qismi ilkin dövrdə Həbəşistana, sonradan isə Həzrəti Məhəmmədlə birlikdə tərəfdarlarının çox olduğu Mədinə şəhərinə köç etməyə məcbur qalmışdı. Mübarizənin sonrakı mərhələsi Qureyş və digər Məkkə tayfaları ilə Bədir, Uhud, Xəndək kimi döyüşlər və Hüdeybiyyə müqaviləsi kimi əsas hadisələr və sonda Məkkə şəhərinin müsəlmanlar tərəfindən fəth edilməsi ilə nəticələndi. Qureyşin liderliyini öhdəsinə götürən və bir çox döyüşlərdə Qureyşin komandanı olaraq müsəlmanların qarşısına çıxan Bəni Üməyyə nümayəndəsi Əbu Sufyan və ətrafı Məkkə fəthindən sonra İslamı qəbul etdi və İslamın yayılmasına mane olan əsas amil aradan qalxmış oldu. Qureyş qəbiləsi Qusay bin Kilab zamanında Muharib bin Fihir, Haris bin Fihir, Əmir bin Luayq, Ədib bin Kab, Deyim bin Mürrə, Məhsum, Səhəm
Cuma, Əsəd və Zöhrə qollarına ayrılmış, Qusaydan sonra onun oğullarından Əbdülmanaf və Əbdüddar, ardından isə İslam dövrünə qədər Əbdülmanafın soyundan Haşim, Müttəlib, Növfəl və Əbdüşşəms və ya Üməyyə qollarının İslamdan sonra əsas olaraq Bəni Haşim və Bəni Üməyyə formasında iki ana qolu ayrılması qaynaqlardan aydın müşahidə olunur. Bəni Haşim qolu Əbdülmüttəlibin 4 oğluna, yəni Abbas, Əbu Talib, Haris və Əbu Ləhəbə nisbət verilən Abbasilər, Talibilər, Harisilər və Ləhəbilər formasında təşəkkül tapmışdı. Bunlardan da Talibilərdən əsasən Həzrəti Əli, Həzrəti Məhəmmədin qızı xanım Fatimə Zəhra ilə ailə həyatı qurması ilə əlaqədar Əbu Talib bin Əbdülmüttəlib və qardaşı oğlu Həzrəti Məhəmməd bin Abdullah bin Əbdülmüttəlibin soyu bu ailə ilə davam edirdi. Bunlar da öz növbəsində Həzrəti Əlinin övladları, Həzrəti Həsən bin Əlinin soyu şəriflər və Həzrəti Hüseyin bin Əlinin soyu seyidlər idi. Bu iki qol müsəlmanlar arasında digər haşimlərdən daha çox hörmət və ehtiram görürdü. Tarix boyu Bəni Haşim mənsubları tərəfindən bir çox dövlət qurulmuşdu. Bunlara misal olaraq Abbasi xilafəti və Fatimlər dövlətini göstərmək olar. Məkkə fəthinə qədər müsəlmanlarla mübarizə aparan Bəni Üməyyə mənsubları isə Süfyanilər və Mərvanilər olmaqla iki ana qola ayrılmışdı və Muaviyə bin Əbu Süfyan Əməvilər xilafətini Hişam bin Əbdülməlikin nəvələrindən Əbdürrahman bin Muaviyə isə Əndəlis, Kordova və Əməvi dövlətini qurmuşdu. Mərvanilər isə Əməvi xilafətini yarı dövr idarə etmişdilər. İslam Peyğəmbərinin Qureyşdə olması və bəzi hədis mənbələrinin xilafətin və rəhbərliyin Qureyşə aid olması barədə dəlilləri və başlanğıcdan bəri xilafətin uzun müddət Qureyş mənsubları tərəfindən təmsil edilməsi kimi səbəblər dövlət başçısının Qureyşli olmasının şərt olub-olmadığını və ya bunun dini, hüquqi bir məcburiyyət yoxsa həmin dövr üçün siyasi bir vacibat olması məsələsi hələ də mübahisə mövzusudur. Qureyş ləqəbi ilə tanınan Qureyş qəbiləsi mənsubları arasında Məkkədə və digər İslam coğrafiyasında İslam elmlərinin müxtəlif qollarında məşhur olmuş bir çox alim yetişmişdi. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like, bəyənmədinizsə dislike düyməsini vurmaqla kanalın formalaşmasına köməkli etməyinizi sizdən xahiş edirəm. Yeni videolardan xəbərdar olmaq üçün kanala abunə olmağı və zil düyməsini aktiv etməyi unutmayın.